Salam hörmətli izləyicilər, xoş gördük sizləri Kənd Heyvanları kanalında. Əziz izləyicilər, bu gün istərdim sizə ə, bax belə bir gözəl məhsul haqqında danışıb məlumat vermək. Ə, deməli, əziz izləyicilər, bu məhsulu mən Çindən AliExpress-dən zakaz vermişəm, sifariş vermişəm belə deyək bundan siz Azərbaycanda da tapa bilərsiz. Ancaq ta yaz Quşlar TV-də bir də görürsüz girib yazırlar ki, falan töyüx almaq istəyirəm, hardan alım? Nə bilim, sabunçu bazarında falan töyüxdən ala bilərəmmi və yaxud ördəkdən ala bilərəm? Əziz Elcim, mən sabunçuya getmirəm. Nə bilim, digər bazarları belə gəzmirəm. Mən Gəncədəyəm. Yəni sözü nəyə gətirmək istəyəm? Yəni mən bilmirəm harda nəsədir. Sadəcə məlumat verirəm. O haqqında artıq təkcə xahiş edərdim ki, kim Yazmı. Bunu almaq üçün mən AliExpress-dən almışam. E, yəni bu nədir? Bu stili sistemidir. Bunu bruderə qoyursunuz. Bax burada da görsənir. E, üzərində çox belə deyədim heyvanlar var. Yəni tsvaqadı, sonra nəblə bu zəftəşənlər, e, nə, xamleyon deyirlər, nə deyirlər? Oddu, e, xamyaqdı, kirpidi. Ondan sonra e, bax bu bir tərəfində ev Ə, belə deyim heyvanlardır. Yəni donuzdur, onsuz cücədir, itdir, çesarkadır və s. Yəni bunu ə, göy rəngi olur, qara rəngi. Mən göy rəngini götürdüm çünki əvvəllər də bunun göy rəngini işlətmişdi. Deməli, əziz izləyicilər, bu necə olur? Bax, bu belə bir şeydir. Baxın. Bax belə. Deməli bunun burasını biz patrona taxırıq, və, yəni lambucqanı necə taxırıq, bunu da elə o qaydada ə, taxırıq ə, və bu burada görürsüz ki, bax burada şıqları da hətta var qaranlıq onda düzdür, o, o dərəcədə də elə şıq vermir, ancaq ə, belə deyək, ə, yəni bir azcə şıq göstədir, yəni o zəzqalkalar oldu, alışqanlar, onlarda şıq kimi bax burada da 3 dənə elə düzdür, ondan bir az zəyifdir. Və burada əzizləyəcək 3 rejimidir. Düzdür, kitay dilində yazılıbdı, ancaq ə, belə deyərdim, başa düşmək olar. Yəni birinci rejimi 100, 100lükdür, yüz, ikinci ə, belə deyərdim, 200lük, üçüncü isə 300lükdür. Üç yəni çox isti eləyir üç. Məndə indi köhnə videomda baxıbsa, burudurum çox yekədir. Yəni bir böyük soyuducu qorobkasından da yekə üçlüyə qoydum içində od eləyirdi. Düz düzələrin ağzı e, belə deyərdim, açıq qalırdı. Elə 200-lüyə qoyurdum Küzdifolda. 200 e, yəni belə şey edirdi, yəni normal edirdi. Hava da lapistonda 100-ə. Yəni e, bu şığı da elə çoxdur. Düzdür, 300-dü çox yazır, ancaq ə belə deyərdim. Yüzlüyü, yəni bir, elə bir ki, lambuca taxsız, siz əgər bruderiniz balacadırsa, yəni bir 50 düzəliknə, 30 düzəlikdirsə, bruderiniz balacadırsa, ə, belə deyərdim. Yüzlüyə qoysaz daha istili eləyər. Yəni bir tərəfdə lambuca yandsa, 2 dənə qoymasız patron bir tərəfdə lambucqa yandırmalsınız, bir tərəfdə isə belə deyərdim, bunu eləsəz, brudeviniz çox yaxşı isti olacaqdır və isti də oldu, əziz izləyicilər, cücələr bilirsiniz ki, ə, yaxşı ə, belə deyim, ə e, sağlam olurlar, yaxşı inkişaf edirlər, sağlam. Çünki cücə e, soyuğa elə dözmür və cücənin də ən yaxşı e, sezonu yanvardadır. E, yanvarda e, alıb bəziləri qorxur ki, ay yanvarda aldım, mən onu istilik nətər eləyəcəm o müəyyən o xanım kimi. E, yanvarda cücə almayın deyir. E, Sezona istilik çatdıran masa cücələr qırılacaq. Yəni boş-boş sözlər e, danışır. Mənim üçün onda deyim ki, o boş-boş danışır belə istilik sistemlərinin sahəsində e, düzəllə baxmaq olar. Təbii ki, sizdə əgər böyük bir min dəyən düzüyə baxmaq istəyisinizsə, böyük dam da, e, yəni piçində e, peçlə yandıra bilərsiniz. Bu, çünki damı elə isitmək bu brooder üçün. Bax indi yazacaqlar ki, məndə dam bu qədərdir. Ona nə qədər e, bu isidərmi, falan beşməkən e, yox. Bu elə isitmə. Bu indi mən danışacağam, bu necə isidir. Deməli, əziz izləyicilər, bunu belə deyim, patrona taxtız, bu başlayır işləməyə ə, yəni vurdunuz da, u, ta, toka tahanndan sonra. Bunun içində nə bilməm yaxşı görürsüz yoxsa yox, şey, yox. Ə, ə, belə spirallar var. O spirallar isinir, əzizləcə və bax bu da burada da görürsüz, bilmirəm, baxırsız, ventilyator kimi bir şey var da belə. O oradan fırır, yəni o saç feni, qadınların saç feni olur, e, saç necə qurdu. Bax, elə hava buraxır və istilik buraxır və içində od kimi olur. Yəni mən bundan o vaxtı bir dəfə aldım inanır bir 3 il getdi. Ə, yəni dəyməmədən işləyirdi. Necə? Dəyməmədən də sezonda, məsələn, yanvarda düzə çıxırdısa, hər hansı bir aprelə kimi işlətdim. Arada belə keçirdirdim ki, soxsun, ələsin. Ancaq işdə işte, 3 il getdi. 3 ildən sonra uje belə deyim, üçünə bunu qoymaq olmaz. Çünki çox qızır. Ə, o birəcə yerləri ısındı. Uje keçitməsiniz ki, çünki ə, elə qoyanda bu üçünə də yani 300-lüyə. Bu sinif birəs belə deyək, plastmastır. İsinir, şey ola bilər. Onun adı nədir? Əriyə bilər. Yəni ə ona görə 300yə çox qoymaq lazım deyil. Bruder isinəndən sonra, yəni taxtsız 300yə qoysuz, içi isinir. Yəni qoymaq olar ya bir 3 saat, 5 saat, gecədən səhərə, axşamdan günortuya kimi yoxdur, yəni 24 saat yox. 2-yə qoyusuz ki, normal. Hava də stolunda 1-ə qoyusuz. Yəni bu çox gözəl bir məhsuldur. Bax bunun yəni AliExpress-dən zakaz verirsiniz. Orda hər qiymətə var. Məsələn, bu mən belə deyim də o orada cürbəcür qiymətlərdir. Məsəl üçün var 25 manata, 10 manata, gəl 35-ə gəlir, 35 gəlir 40-a gəlir bir dənəsi. Ancaq mən bir satıcı tapdım. Orda axtarmaq lazım. Eləsə 30 manata gəlir eləsə və məsəl üçün 15 manata özünü qoyur. 15 manata belə deyək, yollamağına qoyur, qiymət qoyur. İndi AliExpress-dən mal zakaz verənlər bilir də sifariş edənlər Çin. Onunsa elə isə var 20-yə qoyur, 8 maahtda göndərməyinə qoyur, 28-ə gəlir. Nəmləsi var 20-yə qoyur, göndərməyinə 25 manat, elə isə var 19-a qoyur, 18-ə qoyur göndərməyinə 12 manat. Yəni 30-32 manata belə biri gəlir. Mən ikisinə bunların deməli ə, verdim 42 manat. Ə, yəni 16 maahtda səf etmirəmsə özlərini aldıb 8 manatlı nəmidə gəlməyinə. Bir də Azərbaycan gəldikdəsa 1 man 20 qəp e, e, 40 qəpi əslafı olur. 1 man 40 qəpi kömürlükə e, pul ödürsən kömürlük baxmağına görə. Onda bilmirsən nəyə görə ödəyirsən. O bizə bizim ölkədədir. Yəni bizdə də maşallah hara tərpənsən puldur. Kömürlük hüqumu kömürlük baxmağına görə. Nədir? Xarici ölkənin kömürlükləri baxmır. Niyə onlarda yoxdur, bizdə var. Nə isə, e, yəni çox danışmaq istəmirəm. Hə, yəni 1.40-da o kömürliyə dövlət üzümdə poşta götürəndə versəm. E, yəni bax belə bir məhsuldur. E, Alсыз çox gözəl e, isidir, həm şıxları var, həm bax burada belə görsüz rejimi var. Isidir və brod evinizdə yaxşı olur, yəni cücələriniz e, belə deyək hmm də olur yeri, yəni əsl sezona ilə bax baydan sonra yanvar fevralda başlayır. O bəzi başpoşlar deyir ki, ay kışda düyücə almayın, öldürəcəksiniz, işi istiliğiniz olmayaca filan. Bax belə ə, istilik sistemlərinin sayəsində alıb bruderdə bax mənimki çöldə qal. Necə çöldə bruderi qoymuşam çölə, navesin altına, həyətin qavağında navesti onun altına içinə də bunları qoyuram. Çöldə elə bil ki, həyatda cücə saxlayıram. Bu da elə çox yazmır. Yəni bir lambuşka necə yazır elə. Hələ e, bunu mən 3-ə qoyuram, bir günə belə 70 qəpi yazəyəm, o da şıxlızatlı bir 100 dənə cücüyə. E, belə də olmalıdır da, təsizdəsə heç nə yazmasız. Yəni bunu e, ki hər bir heyvanla istifadə etmək olar. Bu, xüsusən də hinduşka balları alsaz, e, bruderin içini elə buraxasınız, qeşəy, bunu da quraşdırasınız, e, içini e, isti edər. Yəni çox gözəl bir məhsuldur. Vallah bunu mən 3 il işlədirəm. İndi bu il də o sadəcə qırıldı, 3 il getdi. E, onun özü böyük şey idi. Yəni ilinə 30 manat almışdım, 22 manatma, 23 manatma özünə vermişdim 7 manat da gəlməyinə. Hər dəsa getdi də bir üçilə. Il Belə ilinə 10 man düşür. Çox gözəl məhsuldur. Yəni cücələrim də yaxşı böyübtdür. Belə stili sistemi. Yəni bax bu göyüdür, bu da qaradır amma mən həmişə göyünü almışam. Göyümü məsləhət görətdim. Qarası hətta ondan biraz ucdurdu. Nəsə indi bilirlər də. Yəni bax bundan alırsız və istifadə edirsiniz. Belə Bu qədər əziz izləyicilər, hər kəsə təşəkkürlər. Kanalımıza, Quşlar TV-yə, Lal Ördəklər TV-yə, həmçinin kənd heyvanları kanalına abunə olun və videolarımıza da like qoyun. Sağ olun əziz izləyicilər, sağlamat qalın və gələn videolarda görüşmək ümidi ilə sizdən ayrılıram. Çünki biri-birindən gözəl videolarımız gəlir. Sağ olun əziz izləyicilər.